Ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü ilə əlaqədar Milli Müdafiə Universitetinin Heydər Əliyev adına hərbi institutunun kursantları və hərbi hava qüvvələrinin hərbi qulluqçularından ibarət nümayəndə heyətinin iştirakı ilə təşkil olunan Ulu Öndər adlı ekspedisiya başa çatıb. Alpinistlər əvvəlcə Fəxri Xiyabanda ümummilli liderin məzarını ziyarət ediblər. Sonra ekspedisiya üzvləri təyin olunan marşrut üzrə Heydər zirvəsinə yürüş ediblər. Zirvəyə qalxan alpinistlər Ulu Öndərin barelyefi önündə əziz xatirəsini dərin hörmət və ehtiramla yad edib dövlət bayrağımızı dalğalandırıblar.